xeyir. Noyabrın 26-sına olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Departamentinin məlumatına görə Respublika ərazisində əsasən yağmursuz hava müşahidə olunacaq, lakin bəzi şərq rayonlarında yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə duman olacaq. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında şərq küləyi əsəcək, temperatur göstəriciləri isə gecə 4-9 dərəcə şaxta, gündüz isə 7-12 dərəcə isti olacaq. Yuxarı Qarabağda, həmçinin Daşkəsən Gədəbəy rayonlarında hərarət gecə 2-7 dərəcə şaxta, gündüz 2 dərəcə şaxtadan müsbət 3 dərəcəyə dək yüksələcək. Qarabağ və Qərb bölgəsində şərq küləyi əsəcək, bəzi yerlərdə duman olacaq. Belə ki, Qazax, Gəncə, Göranboy, Tərtər, Ağdam, Füzuli, Cəbrayıl rayonlarında bəzi yerlərdə havanın yağmursuz olacağı bildirilir. Termometrlər gecə 0-4 dərəcəni, gündüz 6-10 dərəcəni göstərəcək. Balakən, Zaqatala, Qax, Şəki, Oğuz, Qəbələ, İsmayıllı, Ağsu, Şamaxı, Siyəzən, Şabran, Xızı, Quba, Xaçmaz, Qusar rayonlarında hərarət gecə 0-5 dərəcə şaxta, gündüz müsbət 4-9 dərəcə, dağlarda gecə 5-10 dərəcə, gündüz 0-3 dərəcə şaxta olacaq. Mərkəzi Aran rayonlarında əsasən yağmursuz hava gözlənilir. Sinoptiklər havanın gecə 0-5, gündüz müsbət 7-12 dərəcə olacağını vəd edirlər. Masallı, Yardımlı, Lerik, Lənkəran, Astara bu bölgələrdə hava əsasən yağmursuz keçsə də bəzi yerlərdə yağış yağacaq. Gecə 4-6, gündüz 8-11 dərəcə, dağlarda gecə 0-4 dərəcə şaxta, gündüz müsbət 3-5 dərəcə olacaq. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi vəd edilir. Mülayim cənub-şərq küləyi əsəcək, havanın temperaturu isə gecə 5-8, gündüz 11-14 dərəcə olacaq. Gəncədə isə havanın hərarəti gecə 0-4, gündüz 5-7 dərəcə təşkil edəcək. Belə, hava haqqında məlumatdan xəbər tutduq və sonda qeymimə görə Gəncə şəhər Nizami küçəsi 38-də yerləşən Dəvli Libas mağazasına təşəkkürümü bildirirəm. Gününüzün pozitiv əhval-ruhiyyə ilə keçməsi diləyi ilə salamat qalın.